ağzında sigaret, bucağında körpəsini tutub gəzir. Bütün dünya tanıyır bu. Bunlar da çalışsınlar, özlərini oxşatsınlar. Başa tozuna qamçı vurdurmaz. Boş səriyyət ümumiyyətlə kitab oxumur. Çətin olsa da bu mənim işimdir. Çünki hər bir insanın bir fikri var. Onu qoruyub saxlamaq onun da daha rahat çətindir. Mən yekəydim, məndən qorxurdular. Qalmaqalı harda var idisə, orada Rəfail var. Üzünü görmədiyim övladlarımı görmək istədim. Onlar dilləri ilə, dişləri ilə də olsa o vəziyyətdən çıxacaqlar.